Fidan, mən çox istədim. Siz görüşəsiz. Səndən imtina etdilər. Mikrofon. Onda xalam düz deyilmiş. Bəli. Carda xalam dedilər ki, biz o bacını çoxdan silmişik. Bizim elə bacımız yoxdur və onunla da görüşmək istəmirik. Məni bağışla. Mənim əlimdə olsa... Qismət beləymiş. Bəlkə də həyat yoldaşlarına görə, bilmirəm nəyə görəsə, amma səndən imtina elədilər. Mən çox istəyərdim, bilirəm sənin çətin vəziyyətini də, amma... Eybi yox. Həmişə ümidlərdən, boş xəyallardan daha gözəldir. Onu bil. Həyatda mən də təkəm. Mənim başımın üstündə bir uca Allahım var, bir də yanımda bir tək evladım var. Amma mən hər zaman Allahın ətəyindən yapışmışam. Vəssalam, sən güclü qadınsan. Bu illər boyu yaşamısan və yaşayacaqsan. Və yaşayacaqsan. Əyləşin sona xanım. Bacılarım bilirsən nə deyib? Deyib ki, biz çox kasıb yaşayırıq. Bizim elə imkanlarımız yoxdur ki, ona sahib çıxaq. Onun qarşısına çıxaq. Ona görə də bizi görməsə yaxşıdır. İldim. 30 neçə ildə dözmüşəmsə, buna da dözəcəm. Eyv yox, elə bilməm, onlar mənim üçün ondan sonra öldü. Hamısını silib atacam bir dəfənlik. Bir tək Allahım üçün yaşayacağım dünyada, heç birini istəmirəm dayı. Onların heç birinə ehtiyacım yoxdur mənim. Kömək eləyin ona. Ay müəllim, otur yerində, otur yerinizdə siz. Jalə xanım,